Yanvarın birindən malların gömrükdən buraxılışı daha da sürətləndirilir. Belə ki, artıq əvvəlki kimi ölkəyə gətirilən və göndərilən mallar günlərlə gömrükdə saxlanmayacaq. Bu məsələ Milli Məclisin komitə iclasında müzakirə edilib. Dəyişikliklərə əsasən həm bəyannamələrin hazırlanması, eyni zamanda gömrük dəyərinin hesablanması və qiymətləndirilməsi üçün tələb olunan müddət kəskin azaldılır. Belə ki, gömrük qurumları tərəfindən gömrük dəyərinin hesablanması ən çox 24 saat ərzində həyata keçiriləcək. Hətta bəzi məhsullar üzrə bunun daha qısa müddətdə, yəni bir neçə saat ərzində hazırlanması və sahibkarə təqdim olunması nəzərdə tutulub. Ekspertlər hesab edir ki, təklif sahibkarların idxal və ixrac xərclərini və itkilərinin sayını azaldacaq. Gömrük prosedurlarının sürətləndirilməsi sözsüz ki, həmçinin xarici şirkətlərin ölkəmizdə ticari əlaqələrinə müsbət təsir göstərəcəkdir. Onların burada fəaliyyətinə tənzimlənməsi və fəaliyyətinin daha da genişləndirilməsinə müəyyən müsbət təsirləri olacaq. Bu həmçinin hesab edirəm ki, gələcəkdə ölkədə qiymət artımının da qarşısının alınması üçün müəyyən təsirləri olacaq. Belə ki, gömrük prosedurlarının sadələşdirilməsi burada həm məhsulların qiymətinə müsbət təsir göstərəcəkdir. Digər bir təklif isə malların çıxarılması üçün gömrük prosedurları zamanı sənədlərin tam elektronlaşdırılmasıdır. Təklifə əsasən, əgər malın buraxılışı üçün gömrük dəyərinə müvafiq düzəlişlər edilməsinə zərurət yaranırsa, gömrük orqanı bu barədə bildirişi bəyannamənin təqdim olunduğu andan 24 saat ərzində bəyannaməçiyə təqdim etməlidir.